Bu isə yeni Ford Explorer hibrid versiyada 2020-ci ilin ən yaxşı hibridlərin finalçılarından biridir. Artıq Ford özünün həm elektrik, həm də hibridlərini təqdim edir və Ford 2020-ci ildən biz Frankfurt Avtomobil sərgisində sizə bu barədə danışmışdıq. 2020-ci ildən tam olaraq hibridlərə keçəcək. Explorer-da ölçü olaraq növbəti, yəni bundan öncəki Explorer-dan bir neçə millimetr uzaqlıb. Köhnə Explorer biz test etmişdik və onun multimedia sistemi Microsoft-dan idi. Burada isə əyləşək və o mənim çox xoşuma gəlmişdi. Yeri gəlmişdi, mən onu tez drive eləmişdim. Tam rəqəmsal alətlər paneli və bu cür çıxıntısı olan planşeti var. Sync adlanan sistemdir. Android Car və Apple CarPlay dəstəkləyir. Start-stopu bax belə maraqlı bir formada yerləşdiriblər və sürətlər qutusunu artıq bu cür formada eliblər. Yəni, düyməli deyil, şayba vəziyyətindədir. Üstə gəl, drive mode-da bax, buradan seçirsən. Hibriddə yer gəlmişdə $36,900-dan başlayır. Ən aşağı komplektasiyası Amerikada. Yəni, bilənlər üçün də, bilməyənlər üçün də xəbər verim. Əgər birdən kimsə sifariş eləmək istəsə, təxmini bizim pulun arası 55 min manata. Ford-un təqdim etdiyi, elə bu günlərdə təqdim etdiyi elektrik Mustang crossoveri. Sırf tam elektrikdədir. Match E4X adlanır. Coupe kuzadadır və tam şarj etmədə 3 versiyada təklif olunur və tam şarj etmədə 335 kilometr məsafə qət edir. Niyə görə bir çox, məsələn, bizim növbəti o biri videolara baxanda da görəcəksiniz. Niyə görə 300 kilometr, 400 kilometr aralığında? Çünki bir insan bir həftə boyu işdən evə, evdən işə gəlirsə, yalnız və yalnız 300-400 kilometr məsafə qət edir. Bu baxımdan bu cür kilometrajları bu cür müəyyən ediblər. Amma biraz Jaguar I-Pace-ə də bənziyir sözün açığı. Maserati-yə də bənziyir. Gəlin, arxa hissəsində sizə göstərim. Arxa faralar isə klassik Mustang üslubundadır. Bu GT versiyasıdır. Ford Performance GT. Deməli, GT versiyası daha uzun məsafə qət edə bilir. Match E, təkrar edirəm, Mustang Match E adlanır. Yeni Ford-da. Ford-un bu elektrik crossover kupasından xoşunuz gəldi mi? Disklər qəşəng idi, kupe forması qəşəng idi. Ümumilikdə pis təəssürat yaratmır. Orada arxa tərəfdə onun ağ rənglisi də var. Amma bunu göyü daha çox qabağa çəkiblər. Pis alınmıyor bax. Aslında Ford bizdə lazımı qiymətini almamış, hələ də istehlakçılar tərəfindən lazımı qiyməti almamış bir avtomobildir. Bu Ford Escape-dir, hibrid mühərrikdə. Compact crossover-dir. Gəlin salonuna oturaq, mən sizə salonunu da göstərim. Çox yaxşı bir salonu da var sözün açığı. İndi Amerika komplektasiyası ilə təbii ki, Avropa komplektasiyası fərqli ola bilər. Amma bu ağac imitasiyalı plastikdir. Və monitor orqanik yerləşdirilib, mənim xoşuma gəldi. Və sürətlər qutusu Explorer olduğu kimi şayba şəklindədir. Pis deyil. Sadəcə, mən başa düşdüyüm qədərlə Ford-un buradakı nümayəndəliyi marka irəli çəkməkdə biraz çətinlik çəkirlər. Sözün açığı, onlar bu işi profesionallara, daha peşəkarlara versə, məncə Ford Azərbaycanda çox yaxşı satışlar edə biləcək bir markadır. Həm Amerika brendidir, etibarlı brenddir, hibridi də var. Məncə, almağa dəyər avtomobillərdən biridir. Bu da isə Explorer-ın hibridi və onun mühərrikində elektrik baterika necə yerləşdirilib, onun nümayişidir. Bu cür formada 7 nəfərlik bir avtomobildir. Ən çox xoşuma gələn oldu. Təkər necə kəsib dəyək? Belə. Ford-un Ranger-i 2-3 EcoBoost turbo mühərriklə təchiz olunub və 10 pilləli transmissiyadır. Təkərlərə fikir verin. Kafe əsgərləri üçün çəkirəm bunu. Çox maraqlı avtomobil oxşayır.
10 pilləli sürətlər qutusu bu deməkdir ki, çox yaxşı performans almaq olar. Və ayda qapı açıqdır. Bu da onun sükanı, bəzəkli sükanı.